Rusiya mətbuatı Azərbaycanın işğal altında olan Xankəndi şəhərindən fotolar yayır. Agentlik öz Telegram kanalında şəhərin tamamilə boş olduğunu əks etdirən görüntülər yayımlayır. Qeyd olunub ki, Xankəndidə artıq hərbi texnika və erməni əsgərlər hərəkət etmir. Xatırladaq ki, özünü Xankəndinin meri kimi təqdim edən David Sarkisyan noyabrın 5-də Sputnik Ermənistana açıqlamasında bildirmişdi ki, sentyabrın 27-sində Dağlıq Qarabağda hərbi əməliyyatlar başlayana qədər 56 min sakin yaşayır. Müharibə dönəmində isə bu rəqəm 17 min təşkil edir. İndi Xankəndi sakinlərinin əksəriyyəti Ermənistana köçür. Əhalinin təxminən 30% şəhərdə qalır deyə dırnaqarası mer bildirmişdi.